Naxçıvan klanı DTX rəisəri Nağıyev, Daxili İşlər Naziri Vilayət Eyvazov, güc strukturları. Hər ikimizin arvadlarımızın, qızlarımızın ağzına verim qəhbənin balaları. Ölkəni qəhbəxanaya çevirmişsiniz. Haqq sözü deyən insanları həbs edirsiniz. Mətbuatı boğmuşsunuz. Amma özünüz qəhbə arvadlarımız, qızlarımız kayf edir. Nəyə görə? İlham Əliyev də qəhbədir, Mehriban da qəhbədir ki, sizi kimi qəhbələrə şərait yaradıbdır, vlas veribdir. Polis Azərbaycanda xalqı qorumalıdır. DTX Azərbaycanda dövləti qorumalıdır. Siz hər ikiniz bir qəhbə ailəni qoruyub, özünüz və qəhbə ailələriniz, qohum əqrəbələriniz kayf eləyəcəksiniz deyən 10 milyon xalq əziyyət çəkir. İlham Əliyev, sənin yaşayışına toxun. Mehriman Əliyeva, sənin xınalı başına toxun. Nədədir, ləzzət eləyir belə? Hə, yeri gəlmişkən, Maşenik Arif Paşa evində yaşına toxun. Mən getdim, mənim üçün hava xoşdur. Deyəsən, hələ 7 il mən bunları söyməli olacağım. Oğlum,